Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Şairə Nazilə Səfərli vəfat edən əməkdar artist Tünzailə Əliyeva ilə bağlı paylaşım edib. Olay yazır ki, Instagramda video paylaşan Səfərli kədərini dilə gətirib. Yaddaşlarda belə qal topuşum, əlləri xınalı bacım. Yüzlərlə gəlinlərin əllərinə xına yaxdın. Gəlinimin də xınasına səni, məhz səni dəvət etdim. Sən də gözəl iştirak etdin. Allah mənə ömür versə, sənin balanın da xeyir duasını mən verərəm. Gözün arxada qalmasın. Allah sənə rəhmət etsin. Yolun düşsə, bu dünyaya bir də gəl deyə Nazilə qeyd edib. Xatırladaq ki, bugün xərçəkdən həyatını itirən Tünzailə Əliyevanın bir qızı var. Allah rəhmət eləsin. Thank you.